Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Bu hafta ərzində ülke ərazisinə cənub-şərqdən quru ve qızmar hava axınlarının daxil olacağı gözlənir. Nəticədə günəşli ve anomal isti hava şəraitini təyin edən az hərəkətli hava kütləsi bərqərar olacaq. Bunu reporta açıqlamasında Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətinin rəisi Umayra Tağıyeva deyib. Onun sözlərinə görə günəşli gündüzlərin davamlı olması da havanın maksimum qızması üçün şərait yaradacaq. Sutqalıq temperatur normasından xeyli yüksək olan anomal güclü istilərlə əlaqədar bu günlərdə açıq havada kölgəli yerlərdə olmağa çalışın. Belə istilərdə gün vurma və isti vurma ehtimalı adətən yüksək olur. Zəif və mülayim cənub-şərq küləkləri üstün olacaq. Tağıyeva yüksək temperatur rekordlarının yenilənəcəyinin gözlənildiyini bildirib. Həftə ərzində ayrı-ayrı rayonlarda havanın maksimum temperaturunun 40 bəzi yerlərdə 44 dərəcəyədək çatacağı gözlənilir. Xidmət rəisi əlavə edib ki, Bakıda və Abşeron yarımadasında havanın temperaturu 39 dərəcəyədək yüksələcək. Unutmayaq ki, beynəlxalq metodlara əsasən havanın temperaturu kölgədə ölçülür və böyük şəhərlərdə asfalt-beton örtük istilik effektini daha da artırır. Bu səbəbdən də şəhərin bəzi yerlərində 40-42 dərəcə hiss ediləcək. İlkin hesablamalara əsasən, həftənin sonunda güclü istilər bir qədər azalacaq.